Dərnəgül metro stansiyası yaxınlığında yanğın baş verir. Fövqəladə hallar nazirliyinin 112 qaynar xəttinə Bakı şəhər Binəqədi rayon Dərnəgül metro stansiyası yaxınlığından yanğın olması ilə bağlı məlumat daxil olub. Məlumat daxil olduqdan dərhal sonra Fövqəladə hallar nazirliyinin Dövlət yanğında mühafizə xidmətinin yanğında mühafizə bölməsi çağırış üzrə cəlb olunub. İlkin məlumata əsasən təkər tullantıları yanır. Hal-hazırda yanğın söndürəcək işləri davam edir